hele de sevirsen. Zaur. Günay. Zaur yakınlaşma. Günay. Zaur yakınlaşma mene. Bu ne hareketti? Sevdiğin insana karşı bu ne soyluluğu? Günay. Zaur elinde. Zaur. Zaur değme. Neden korursan? Zaur değme. Zaur. Her şey yadıma düştü. Çekin ol ateşi hicranı benim üstümde. Cemi bir cek günaha kurban o Adem de menem. Hanı ben seç kudunu dövreleyen pervane. O yanan sübhe kimi şen de menem, gem de menem. Sağ güveysiz mene gel derdim bardaş başayam. Meysiz badelere gözlerimde yaş başayam. Diye sen yoktu kimse özüm özümle baş başayam. Hemin o sagi menem, bade menem, ben de menem. Sagi meysiz mene gel derdim bardaş başayam. Meysiz badelere gözlerinde yaş başayam. Diye sen yoktu kimse özüm özümle baş başayam. Hemin o sagi menem, bade menem, ben de menem. Çekin ol ateşi hicranı benim üstümden. Cemi bir cek günaha kurban o Adem de menem. Hanı ben seç kudunu dövreleyen pervane. O yanan sübhe kimi şem de menem, gem de menem. Çekin ol ateşi hicranı benim üstümden. Cemi bir cek günaha kurban o Adem de menem. Hanı ben seç kudunu dövreleyen pervane. O yanan sübhe kimi şem de menem, gem de menem. Harda kaldı ya bu? Ha, de geldi. Ne oldu? Niye diye andın? Günay sen ne inedin? Zaur yaddaş nedir be? Yazık ne bilsin ki ne ineyim? Bu niye kayıttı? Günay, ben her şey... Zaur, Zaur. Zaur, hayş ederim. Bağışla ben ne olur. Çok incitti ha seni. Kalk, kalk ayağa, kalk. Kalk. Yavaş, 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 yavaş. Yavaş. Özür istedim Zaur. Bağışla. Hiç bilmem nece oldu. Ben... Günay. Ya kulağı... Ben her Zaur, şey... Zaur, Zaur, Zaur. Sen çok şey bilmirsen. Sen yaddaşın tip... Yok öyle şeyler ki var ki Zaur, öyle şeyler var ki sen hatırlamırsan ve ben seni bağışlayabilmirim. Ama ben başa düştüm ki sen benim... Yani sen evvelki Zaur değilsin. 10 yıl bundan evvel... tanıdığım ve... çok saf... temiz Zaur'san.
Bağışla mən zar. İncitti. İncitti zar. Biraz. Üzür istəyirəm zar, üzür istəyirəm. Günay. Mən bilmirəm mən neynəmişəm. Amma mən də üzür istəyirəm. Zar, mən sənə söz verim. Mən bir də sənlə kobud davranmayacağım. Üzür istəyirəm zar, üzür istəyirəm, bağışla. Mən səni əslində başa düşürəm. Yox, yox, zar. Sən məni başa düşməyə və ehtiyac olmayacaq. Mən bir də heç vaxt sənlə belə davranmayacağım. Söz verirəm, bax, söz verirəm sənə. Heç vaxt. Heç vaxt. Mən gedim. Bəlkə qalasan. Yox, Zavr, mən gedim, sonra gələrəm. Yaxşı. Sabah gəlirsən, sabah. Sabah gələcəksən. Atam da kartımı aktivləşdirib, işdən də çıxmışam. Elə bil, hər şey bilirmiş, hə? Lap yerinə düşdü. Lap yaxşı. Görürsən, atam dardan dəyişib, yoxsa mən qaydım deyə belə eləyir. Hə? 12.34. Nə 12.34? Saat da 00.34. Saat nasılma ne təxili? Ne atanı? Günahı deyirəm. Gəlirdi də gördün, sonra birdən dala qayıtdı. Niyə? Hə, başa düşdüm. Yəqin də isə unudub da gedib götürməyə. Hə, unudub. 15 dəqiqədə unutduğunu tapa bilmir də, hə? Demək ki, şübhələnirsə. Söz demək olmur, O dəqiqə şübhələnirsən, qısqanırsan. Hə, nədir bəs dərdin, hə? Nədir dərdin, Fəqarım? Dərdim yoxdur, Lalə. Sadəcə maraqlıdır da, niyə qayıtsın axı? Gedin bəki, mən baxım. Yox, ara gedirsən, gözlə. Tən, tez baxım. Gözlə. Hə, və? Gəldi, dincəl. Dincəl nədir, ay qız? Ayıb deyil, mən narahat idim, bəyəm. Gedək. Hara gedək? Biz danış da, nə oldu? Nə danışım, Xəlidə? Nə danışdınız bayaqdan, içəridə nə danışırsınız? Nə danışacaq, 10 il bundan əvvəl baş verən şeylərdən. Bəs niyə qayıtdın yarı yoldan, təzdən getdin? Bu nə suallardır, sən mənə verirsən? Maraqlıdır da, yəni niyə qayıdasan ki, maraqlıdır, olmaz soruşmaq. Xəlidə. Telefonu unutmuşdum. 15 dəqiqəyə tapdın, gəldin, hə? Gəlin, gəlin. Bir dəqiqə dayanın. Nə olub? Yadınızdadır, biz sizlə bir şey danışmışdıq. Daha heç vaxt birbirimizdən heç nə gizlətməyəcəyik. Sizin aranızda nəsə olub, bilirdim, bilirdim mən. Yox, Xəlidə, yox, heç nə olmayıb. Bəs nə olub? Mən Zaharı vurdum. Nə? Əl qol atmağa başladım, mən də vurdum başından. Nə ilə vurdun, ay qız? Bilmirəm, Xəlidə, bilmirəm. Əlimə nə keçdi, onunla da vurdum. Necə əlimə nə keçdi, başından vurdum? Əl qol atmaq nədir? O sənə arvadı bilir, əl qol atmağı normal deyil. Yaddaşını itiribə bu adam.
Kızlar, mənə belə baxmayın. Bu adamın başı zədəlidir. Sən bir dəfə də onun başından vurdun, tamamen yaddaşı silindi. Mən neyəcəm? Məni heç kim düşünmür burada. Yox, narahat olma, yaxşıdır. Mən qalxdım yuxarı, gördüm ki, vəziyyəti yaxşıdır. Üzr istədim ondan. Ha! Üzr istəyibmiş. Yaxşı, yaxşı kızlar. Gedək, evdə danışarsın. Ha, gedək evdə. Mən evə gedə bilmərəm. Mən Zaur'u görməliyəm. Bəlkə də indi onun vəziyyəti çox pisdir. Deyirəm sənə, yaxşıdır vəziyyəti. Mən sənin sözünə güvənib burada rahat otura bilmərəm. Mən Zaur'u görməliyəm. Sən Xalidəni bilmirsən, hə? Gizlədə bilməzdin də. Abi, bilmirsən, Zaur'un yanına getmək üçün bəhanə axtarır. Mən nəsə ölürəm yuxudan ötürü. Gəl, qalxaq. Gəl, gəl, gəl. Lale, mən bir dənə zəb çəkirəm. Kəş onu elə vurmazdım. Nəyəcəkdi, nə təslim olacaqdı? Yox, davam elə vurmağım da çox oldu. Dəhşət sənə. Mən bugün olanlardan sonra çox gərginəm. Axşamınız xeyir. Mama, axşama xeyir. Heç də xeyir deyil. Sənin atan adam tutub, müdürüvü döydürüb. Nə? Sən o müdürünü gedib döyüb, polis tutub. Atam bəs hardan bildi bütün bu olanları? Biz söhbət eləyəndə mən təsadüfən, yəni bilmədən dedim, o da gedib belə eləyib. Of, mama, of! Nə mamayı? Qəsdən eləmişəm, bilmirdim də belə olar. Neyse, mən atamın yanına getməliyəm. Sənə sözüm yoxdur. Nə sözün olacaq? Mən istəmirdim ki, belə olsun. Gözlə məni, mən də gəlir. Zaur. Necəsən? Xalidə. Eşdim Günay səni vurub. Qapı da açıq qalıb. Salam Xalidə. Salam. Nə yaxşı ki gəldin. O nə deməkdir, dost deyilik? Əli qurusun onun. Sən mənə görə narahat oldun, gəldin? Əlbəttə dedim, birdən bir şey olar sənə. Ay Xalidə, nə yaxşı ki gəldin. Ay Xalidə, mən neyini yərdim? Sən nə vaxt istəsən, mən gələrəm Zaur. Ay, ay. Nə oldu? Ay. Baba, burada tutdum, burada. Gəl, gəl otur, sən nə ayaq üstə dayanmısan? Dərman axtarırdım. Gəl, gəl, mən taparım. Otur. Əl vurma. Əl vurma. Ağrıyır hələ də. Olar mən uzanım da. Uzan. Olar burada uzanım. Amma pis qəbul eləmir, dost kimi. Belə narahat eləmirəm ki. Yo, qəti narahat olma. Çox sağ ol. Sənə rahatdır? Ha. Sən gəlməsəydin, mən nə edərdim? Nə yaxşı ki, gəldin. Sən nə vaxt istəsən, mən gələrəm, narahat olma. Xalidə. Ha. Səndən bir şey xahiş edə bilərəm. Nə? Bugün qaldı mənə. Burada. Sənə? Amma pis başa düşməm. Dost o da, onsuz da. Olar, qalaraq. Çox sağ ol. Amma Günay bilsə, bu heç də yaxşı olmayacaq. Günay? Günaya demərik, hə? Sən deməyəcəksən ki? Yox, mən yox. Onda mən də demərəm. Həqiqətən də nə yaxşıdır ki, gəldin. Ağrıyır hələ.
yavaş yavaş keçib gedir. Başa düşmüşsünüz Almaz xanım. Çox xahiş edirəm, çox xahiş edirəm. Atamı görməliyəm axı. Gedin sabah gələrsiniz, indi görüş vaxtı deyil. Axı siz onu niyə tutub salmışsınız içəri? Xuliqanlıq edib, adam döyüb. Siz axı başa düşmürsünüz o adam mənə sataşırdı. Atam ona görə onu döyüb. Siz sübutlarla sabah yaxınlaşarsınız bizə, amma indi heç cür onu görə bilməzsiniz. Kızım, siz hiç danışmayın. Ben bilmez mi böyle olar? Danışmayın. Bildim. Neyi bildin? Ben sabah halledeceğim özüm bu meseleni. Nece halledeceksin Günay? Gel yolda baş salacağım. Gel. Ne kadar desem de sil hayalim çekir seni hatıramda renkli kal salma bir defa yanılmışam bir de aşık olmaram yorma bu yüreğimi yorma rüyada ama uyandım artık geçti gözün aydın kalbim yanımda olmak isteyip ama bu gururum onu dinlemeyip kalbim yanımda olmak Ana rahat olma, mənə xoş idi.
Yok Halide. Diyan. Ben dün gece bak burada böyle uzanmışam, sen de bak oturmuşsan. Bu formada da yatmışık. Yani sen gece burada kalmışsan. Sen istedin, ben de kaldım. Mene hoş idi, narahat olma. Ha, mene de hoş idi, çok sağ ol. Ama bu problemdi Halide, problem. Niye? Günay bilse ne olacak? Bak Günay bilse ne olacak? Neylemiş ya biz? Tabii pis bir şey elememişi. Ama sen Günay'ın evinde kalırsan, bu dakika eve gidende Günay soruşsa gece hardaydın, sen ne diyeceksin? Ha? Biz senden danıştık ki Günay'a hiç ne demeyeceği. Bilirim demeyeceği ama soruşsa ben yalan danışabilmerem. Mesele orasındadır. Başa çürürsen Halide. Ayda bu ne problem oldu? Ay. Gebeliliği. Senin de git. Bence böyle meslehettir. Gideceğim de zar. Koy sana bir şey hazırlayayım yemeğe. Gideceğim. Yok yok. Ben özüm. Ben özüm her şeyi hazırlayarım. Ben yakışıyorum. Görsen ki. Karşı edeyim. Sonra problem olmasın. Görüşelim. Ay Halide, ay Halide. Yemeğimi verin. Gel. Bu yemeğe baktığında... Sen burada ne işin? Geldim sizden bir şey karşı edemeye. Hiç de benden karşı edeme, hiç de işitme istemiyorum. Atamı tutuplar. Laf yakışı edipler tutuplar. Ben şikayet edemişim tutuplar. Geldim karşı edeyim ki şikayeti geri götürersiz. Ne? Şikayeti geri götürürüm? Hiç bak. Mümkün de. Koca cezasını çeksin. Huliganlık edeyim. Adam dövdürür burada benim için. Bilirsiniz atam bana karşı biraz hassas, ona göre beleliyim. Niye? Niye? Ne inemişim ben sana? Diyebilirsen ben sana ne inemişim? Ne inemişsiz? Elbette ne inemişim ben sana? Siz az kalın bana... Neyse. Ana, ne inemişim ben sana? Şer atırsan sen buradan bura bana. Buna bak, atası huligan, özde şer atan. Ben size yığıştırırım bu söhbetleri. Ayıptır sizin için. Demen şikayeti geri götürmüşse? Hayır, geri götürmeyeceğim. Mümkünüyat da yoktu. Ona ben de sizden şikayet edeceğim. Niye? Niye inemişim ben? Ha? Subutum var. Subutum var dese ben inemişim ben sana dese. Ha sen bana... Özün yakışı bilirsen ne inemişsen. Şer atırsan sen. Subutum var. Yok subutum var. Yoktu. Ben sana hiç inememişim. Söp tardık. Görüntüm var. Yoktu. Ofiste olanların hamısını danışacağım. Ne olup ofiste? Ha, ne inanmışam ki ben ofiste? Ha? Ne diyeceksen? Kim ne görüp ne diyeceksen? Ben sana hiç inanamayacağım. So, tardır. Yığıştır bir şeyler. Sen Günay'ın dediğinden daha eclaf insansan. Babını da yazasam ben. Babını da şikayet edeceğim. Git mahkemelerde sürün sen de. Aton kimi. Ana. Dur. Ah! Ah! Türbede sürüleceksin sen. Mahkemelerde seni boğup öldüreceğim. Bu harama mı dedi, yası yoktu bu gelen gelen girir otağıma ben. Ne oldu, Erzen geri götürdü? Yok. Geri ben de sana giderdim. Narahat olma, özüm dersini verdim. Dedin ki şikayet edeceksen. Hı-hı, dedim. Dedi ama hiç neyi subutarayabilmeyeceksen. Senden başka hiç kesiyor koydu orada. Yok. Ben de hiç neyle bilmeyeceğim. Çünkü bir defa benden şikayetçi olup... ...sübut kimdi, kamera görüntülerini gösterdi. Taptım. Ne? Biz
kamera görüntülerinden istifadə eləməliyik. Necə? Kamera görüntülerini necə əldə edəcəyik? Gedib ona desək, verməyəcək. Versə də görüntülər silib verəcək. Yox, yox, ona heç nə demək lazım deyil. Başa çıxan adam lazımdır bizə. Lalə! Tapdım. Kim? Günə görsən bacaracaq, hə? İnanmaq istəyirəm, açım. Hə, gəldi, gəldi. Salam, Günay. Salam, Davud, necəsən? Sən mənə zəng vuranda elə sərhədi keçməyə hazırlaşırdın. Tez pasport aldım, qaça-qaça gəldim bura. Çox sağ ol, Davud, çox sağ ol. Peşmansan, hə? Əslində, peşman deyildim, amma mənə elə gəlir ki, yavaş-yavaş peşman olmağa başlayıram. Bəs məni niyə çağırmısan? Gəlin, gedək kafedə oturaq. Orada baş salaram sənə. Yaş, gedək. Bura, Davud, bura. Mən bilirəm onu neyəcəm. Mənim yoxluğumdan deməli istifadə eləyib, hə? Girəcəm onun kabinetinə, yapışacam onun yaxasından, deyəcəm ki... Yaxşı, Davud, yaxşı, yaxşı. Bizə lazım deyil ki, sən onu döyəsən. Biz bilirik sən döyməyən necə olur. Bizə lazımdır ki... Nə lazımdır? Sən IT mütəxəssisən də, hə? Hə, hə. Sən şeydən, kameradan görüntüləri götürüb bizə verə bilərsən. Görüntülər? Bu elə mənim işimizdə. Nə problem var ki? Bax, indi mən öz kompüterimdən girərəm onun serverinə, bütün görüntüləri götürərəm. Siz mənə bir dənə saatı deyin. Dəqiq bacaracaqsan. Tanımır deyəsən. Tanıdım, tanıdım. Saat neçə idi? Saat təxmini axşam 7-yə 10-15 dəqiqə qalır. Təxmin elə idi, hə? İndi mən onun... Bütün görüntülərini götürərəm, narahat olma. Davud, sən bunu eləsən. Hə, neyini etsən? Sən işimi gör, işimi gör tez. Tez, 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 tez. Nə olub, Nəsibə xala? Heç. Maliki tutublar. Niyə? Lalə müdürünü döyüb. Qız gedib atasına deyib, müdürün belə-belə hərəkətlər elə. Gicdir o, başı çatmır. Adam da gedib elə söz atasına deyər, bilmir xasiyyətin. Hayda, nə qədər axmaq olmalısan ki, belə sözü gedib Malikə deyəsən. Ay, qız yaxşı da, indi bir iş də olub. Sən özün haradasan, saatdan xəbərim var, bu nə vaxtın gəlməkdir? Zaharın yanındaydım. Zaharın yanındaydın? Başa düşməm, sən Zaharın yanında nə inirdin? Tedi qal yanımda da, mən də qaldım. Yaddaşı qaydı. Yaddaşı qayıtmayıb. Amma deyəsən, təzədən mənə vurulur. Hərəkətlərindən, sözlərindən, baxışlarından hiss eləyirəm. Hə, Günay? Sən haradasan, ay qız gecədən? Zaharın yanında. Hə? Nəsə, qulaz, gəl bizi götür. Nə olub ki? Gəl, gəl, yolda baş salacam. Nə olub, nə olub? Hə, gəlirəm bura, yaxşı. Nə deyir, nə olub, nə məsələdir? Deyir, gəl bizi apar. Hara? Demədi, hara. Yəqin Malikin məsələsidir, mən də səndən gəlirəm. Onda tez elə, tez hazırlaş. Yenə sən? Günay? Nə olub ya? Həndən nə istəyirsiniz məndən? Hə, bu dəqiqə mühafizə çağıracam, hə? Çıxın çada burdan. Müdür, sənlə insan kimi son dəfə xayiş eləməyə gəldim. Şikayəti geri götür. Götürməsəm nə edəcəksiniz? Hə? Hədə qorxu gəlirsiniz mənə, hə?
Ha? Şantaj edirsiniz beni. Tuturum indi ben sizi. Ha? Benim üstüme günah getirdim. Sen. Sen ona benim üstüme günah getirdin. Tuturum indi bunu da tuturum. Sen de tuturum. Ha? Görürsen, ben sana dedim ki bunlar insan kimi danışmak lazım değil. Başa düşmür. Öz dilinde danışmak lazımdı. Ha, yoksa neyi ne edeceğiz? Döyersiniz beni. Ha? Ya döyeceksen ben sen. Kesin de bu vurduğun için bıraksan beni. Ha? Yok. Dövmeyeceğim. Onsa da yeterince dövülmüşsün. Ha neyiniyorsun? Sen neyiniyorsun? Bir dakika ben sizi görüntüye alayım. Bir dakika teker eder diyorum neyiniyorsun? Video çekeceğim sizi bir dakika. Neyiniyorsun bana? Sen yeterince dövülmüşsün onsuz da. Ha. Rahat olun. Ha. Bir de teker ele. Bir de teker ele ben görüntüye alayım. Döyersiniz beni. Ha? Döyersiniz beni hanımlar. Deyin görüm neyin vaxtıdır. Ne de o? Bu görüm siz ağrınır mı? Ha? Bu görüntü hele ki bizdedir. Ha. Ama hele ki. Neyiniyorsunuz bu görüntü? Bak. Eğer sen insan kimi gidip Erzevi geri götürmesen, bura bak. Ha, ha. Erzevi gidip geri götürmesen, bu görüntüler lazımı organlarda olacak. Sonra bilirsen de ne olacak? Statya zorlanma. Sonrasında diyeyim. Yok yok. Gelmeyin de bunu. Ben gelmeyin de. Sildim. Sildim ha. Şu görüntü zat yoktu. Şu. Ha, neyiniyorsun? İndi neyiniyorsun? Sen zaten ne yiyeceksin? Ha? Ha, indi ne yiyeceksin? Ha, ne yiyeceksin? Ne bileyim, ben de bilmiyorum hiç ne yiyeceğim. Bir dakika. Yine var mısın? Nola kurban bilmedim de ben nola yemeyeyim de bunu. Yalvarırım. Nola. Ben senden hayş eleyende ağız buruna yerdim. Ne oldu? He? Başta da bir kurban bilmedim hemen. Ne oldu ben dört tane kızım var. Ben türmeye düşsem onları kim bakacak? Ne oldu? Onlar kişilerde kalacaklar. Hayş eyleyim. Günay. Hı? Neyin yay? Başta da günay. Ne oldu? Sen böylesen de yol görsen de o bilmir. Yok, bence yayak. Yayak? Vizyon yayak. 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 Yaymayın lan ola. Kurban olayım yaymayın. Yaymayak. Peki yazık da. Ha yazık al. Yok yayak. Yaxşı olur. Yayak. Yaymayın lan onlar ki ben gelet denemişim de ben insanım da ben bilmedim de onlar. Ben olsa işsiz işten çıkayım ben. Ha? Olsa ben müvekkati işleyicim orada benden böyle müdür var ben hiç kimem. Ne olar ben çıkayım dedim ölkeden çıkayım dedim ben yok olum dedim ne olar kurban olum. Ne yalan o uşaklarıma bağışlayayım beni. Yayak. Ben dedim ki ağlayayım indi. Kurban olum edemeyim de ne olar ben size kahiş edeyim. Ha? Edemişsiniz. Eylemeyin ha. Ben türmeden korkuyorum ya. Dört tane kızım var. Kızım, beni bağışla. Ben... Atam azadlığa çıksın, sonra danışarım. Kızlar, necə oldu? Ha? Sən haradasın, Aydın? Zaurun yanında gecələmək nə deməkdir? Ha? Təzə çıxdı bu da. Özü istədi. Ha. Deməli... Nə deməli? Heç nə? Yo, heç nə deyil. Deməli nə? De sözü qutar. Zaur indi elə bilir ki, biz onunla evliyik, düzdür? Hı-hı. İndi o məndən evli oğlu ola, istəyir ki, sən onun yanında qalasan. Hı-hı. Halde bu xəyanətdir. Ben deyirəm ya, insanın hissiyatı heç vaxt dəyişmir. Bunu bugün daha yaxşı anladım. Ayda, harada kaldı? Səbirli ol da Lale, əsas odur ki çıxsın. Ata? Kızım,
Çok korktum senin için. Bağışla beni kızım. Yaxşısan indi. Sen yanında elbette yaxşıyam. Həmişə azadlıqda malik. Çok sağ ol Nəsibə. Yaxşı, bəs necə oldu ki şikayeti geri götürdüler? Uzun məsələdir. Evdə danışarım. Ha, yaxşı. Gedək. Malik, mən sənə görə çox qorxdum. Narahat idim, səni itirəcəm deyə qorxdum. Kaş heç bunu sənə deməzsin. Daha dedin. Gedək. Gedək. Hə, gedək. Kasan hala gedir sənə. Ged işinlə məşğul. Gedək. Maşına girdin də. Min dəfə demişəm mən cəmatın içində əzmə. Əzmə də məni də. Əzmə. Salam. Əleykümə. Bəs dedilər sən... Bilirəm. Düz dedilər. Amma indi hər şey keçmişdə qaldı. Mən dünəndən etibarən özümü çox gözəl hiss edirəm. Yaddaşım da yerində. Hər şey yerinə qayıdıb, hər şey qaydasındadır. Ona görə də gəldim ki, icazı verəsiz, işə başlayayım. Dəqiq? 100%. Hətta gəldim sizə deyəm ki, icazı verəsiz, işimə başlayayım. İlk işimdə o xanımın burnunun əməliyyatı olsun. İşin avand olsun, Zahar. Çox sağ olun. Buyur. Gəl o görüntüləri verərdiniz polisə. Düz deyirsən. Gəh Günaya, gəh Dalaləyə. O adamın qarşısını almaq lazımdır, yoxsa ağ eləyib artıq. Siz narahat olmayın. Üzr istəyirəm. Davuddur, cavab verməliyəm, sonra bezdirəcək. Hə, Davud. Yaxşı oldu. Çox sağ ol, sən olmasaydın heç nə edə bilməzdik. Davud, bağışda da evdə qonaq var, mən getməliyəm. Oldu Davud, sağ ol. Hə, Davud, çox sağ ol. Hə, Davud. Davud, başqa vaxt, indi getməliyəm. Sağ ol, sağ ol. Qızım. Bəli. Bu uzun illərdən sonra məni bugün qucaqlamağın mənə dünyaları verdi. Bilirəm, deyəcəm, yenə başlayacaqsan deməyə ki, atam yenə başladı. Amma sənin bu vəziyyətdə olmağında mən özüm günahkar bilirəm. Kaş ki, mən səni bu qədər sıxmazdım. Bəli, sənin pulun olsaydı, işləməzdim. Bu iş də baş verməzdi. Malik, işdi də olanda olur. Qızım, amma icazə ver, mən səni qoruyum. Bax, üstünə gəlmirəm. İstəmirsənsə, mən sənə heç nə deməyəcəm. Mən səni başa düşdüm. Lalə qızım. Lalə, Lalə, atamı bu qədər üzmə. Atam. Hanımlar, mən atamdan gedirəm evimizə.